Vaşinqtonda fəaliyyət göstərən Amerika Birləşmiş Ştatları Azərbaycan Ticarət Palatasında Birləşmiş Ştatların paytaxtında və ətraf ərazilərdə yaşayan Azərbaycan icmasının nümayəndələri üçün 2018-ci ildə bu ölkənin vergi sisteminə edilmiş dəyişikliklərə dair brifinq keçirilib. Vergi və mühasibatlıq sahəsində 10 ildən artıq təcrübəsi olan Vaqif İsaxanlının təqdimatında keçirilmiş brifinqdə paytaxt Vaşinqton, Meriland və Virginia ştatlarında yaşayan azərbaycanlılar iştirak ediblər. Vaqif İsaxanlı ötən il Birləşmiş Ştatların vergi sistemində aparılmış islahatlar barədə ətraflı məlumat verib. O, icmanın üzvlərinin bu islahatlar barədə bilməli olduğu məqamlar haqqında danışıb. Tədbirdə fərdi və korporativ vergi tutma məsələləri, o cümlədən Azərbaycan vətəndaşlarının elektron ticarət platformaları daxil olmaqla Amerika Birləşmiş Ştatları mənbələrindən əldə etdikləri gəlirlərin vergi tutmaya cəlb edilməsi ilə bağlı fikir mübadiləsi aparılıb. Həmçinin Amerika Birləşmiş Ştatları investorları tərəfindən Azərbaycana sərmayə qoyuluşu üçün vergi islahatlarında nəzərdə tutulan vergi yükünün azalması və bu kimi digər güzəştlər barədə də ətraflı məlumat verilib. Xanım Ağayeva, Yusif Babanlı, Hümbət Məmmədov, Azərtac, Vaşinqton.